Güzək qəsəbəsində 2013-cü ildə torpaq aldım və hasarımı tikdim, evin binövrəsini tökdüm. Evin binövrəsini tökdüm, tökəndən sonra həmən vaxtı əraziyə bir nəfər gəldi, dedi ki, mən icra hakimiyyəti, Abşeron rayon icra hakimiyyəti memarlıq şöbəsinin işçisiyəm, adım da Firdovsidir. Və çıxartdı mənə vəsiqəsini göstərdi və məndən torpaq sənədini istədi, dedi ki, sənədim var. Mən də dedim ki, burada sənədsiz almışam və heç kimin sənədi yoxdur. Və mənə dedi ki, əgər sənədin yoxdursa, yəni ki, tikinti, ev tikəcəksənsə, sən pul ödəməlisən, filan qədər. Mən də dedim ki, mənim 500 manat mənə təklif elədi. Mən də dedim ki, 500 manatım yox, daha hazırda 300 manatım var və verirəm. Sən mənə, yəni ki, göz yumarsan, elə bil ki, görməmsən, mən də səni tanımıram. Və icazə verginən mən işimi görürüm. Mən buna çıxartdım, verdim 300 manat pul və bu çıxdı getdi. Biz razılaşdıq demək olar ki. Evi dikdim, qutardım demək olar ki, hörgünü ördüm, qalmışdı damın örtüyünü dikmək. Həmən damın örtüyünü dikməyə başlayarkən dəfələrlə gəldilər mənim üstümə başqa, belə ki, işçiləri, icranın başqa işçiləri. Bu da memarlığın işçisi idi. Mənə sənədin olmağından sənəd təqdim etməyi xahiş elədilər. Mən də dedim ki, sənəd burada heç kimdə yoxdur və məndə də yəni ki, yoxdur. Yəni, olmadığına görə yəni, ev dikilmişdi. Orada çox evlər dikilib, yaşayış da var hal-hazırda. Yəni, onu gəlib özünüz də görə bilərsiniz, baxa bilərsiniz. Hadisəni də bu şəkillərdən, bu videodan, çəkilişdən də göstərmişəm. Yəni, siz də görsəniz. Bir sözlə, mənə dedilər ki, get yaxınlaş icra hakimiyyətinə, memarlıq şöbəsinə. Mən də getdim ora. Bir yox, iki yox, 3-4 dəfə getmişəm. Onların qəbullarına düşmək olmurdu. Axırı mən bunların qəbuluna düşdüm. Düşəndə mənə dedilər ki, orada baş memarın, Akim müəllimin, mavini Elmir müəllim var idi. O mənə dedi ki, bu çeki, bu çeklə Abşeron icra hakimiyyətinin büdcədən kənar ehtiyat fonduna pul köçürtməlisən. Özü də kapital banka. Mən aldım çeki, getdim, ödəniş elədim və həmən çekin qəbzi də məndədir. Yəni, o ərazidə çox insanda o çekin qəbzindən var və tikinti ev tikmək üçün o çeki ödəniş eləyiblər. Elə bir qəbz veriblər onlara, o çekin də ödəniş eləyiblər kapital banka. Bir sözlə gəldim, evimi başladım dam örtüyünü vurmağa. Dam örtüyünü 4 gün idi vurub qutaracaq idim. Özünüz də çəkilişdə görürsünüz, gəldilər. 7 dənə Niva maşını gəldi, hər Nivadan da bir 4 nəfər düşdü və 2 dənə də post patrol işçisi düşdü və mənim əlimi tutdu. Biri də atamın əlini tutdu, qoymadılar ki, biz maneçilik törədək və mənə qoymadılar ki, mən o çəkilişi aparım orada, sizə söküntünü necə söküblər onu göstərəm. Yəni, amansızcasına sökdülər, məni də hələ hədələyirdilər ki, səni basıb aparacaq, adliniyə belə filan bəsmək verir. Mən də həmən çəkin göstərdim buna, çəki göstərdim və mənə dedi ki, bu yanlış çəkdi, sənə yalan yerə veriblər bunu. Dedim, necə yəni yalan yerə? Sizin baş memarın mavini verib və sən rəhbərliyin verib də bu çəkin qəbzin mənə. Mən də buna görə ödəniş eləmişəm. Belə çıxır ki, cəmaat avladırlar bu çəklə. Avladırlar ki, gedin ev tikin, pul ödeyin, sonra da gəlib biz sökəcəyik. Belə şey olar. Yəni,
nə bilim, bu hakimiyyət hara baxır, bu icra nümayəndəliyi hara baxır, belə öz başınalıq baş alıb gedir. Mən özüm fəhlə adamam, yəni çörək bulu gücünə tapıb gətirirəm evə. Yəni kreditə girdim, kreditlə mən başladım o evi tikməyə. Evi tikdim və belə bir başıma iş gəldi. Yəni mən də istəməzdim ki, belə bir iş gəlsin başıma. Orada hamının vəziyyət eyləncəyindədir. Orada yaşayanlar da var, yaşamayanlar da var. O yaşayanları da vabşey ümumiyyətlə bir otaq, iki otaq tikiblər, giriblər içində. Yəni, vabşey o tualet də üzr istəyirəm. Belə tualet tikməyə də, hamam tikməyə də icazə vermirlər onlara çoxsuna. Çoxsu da ki, tualetsizdir, qonşunun tualetinə gedir və yaxud da ki, hamamın, qonşunun hamamında gedib yığınırlar. Valla elə bir pis vəziyyətdir ki, yəni ki, belə baxırsan ki, biz yəni bu dövrdə, bu 21-ci əsrdə bu Azərbaycanı belə tərifləyirlər başqa ölkələrdən ki, belə filan bəs məkan. Amma nə bilim Allah, nə deyim, heç Azərbaycan dövlətinə yaraşmayan bir yəni bu vəziyyətdir.